Xəbərindən etibarı ünvanı ATV Xəbərdə xoş gördük siz, əziz tamaşaçılar. Studiyada Ruslan Əhsənov, hər vaxtınız xeyir olsun. Əvvəlcə əsas xəbəri başlıqlarına nəzər salaq. Qəhrəman hərbiçilərimizin Ohanyan sədrini mifə çevirdiyi müthiş 4 gün. Zəfər yolunun başlanğıcı tarixi aprel döyüşlərindən 7 il ötür. Bugün Dövlət İmtihan Mərkəzi tərəfindən qəbul imtihanı keçirilir. Bir neçə istiqamətdə təşkil olunan imtihanlarda 27 mindən çox abituriyent iştirak edir. Bulqaristanda növbədən kənar parlament seçkiləri keçirilir. Xalq məclisindəki 240 yer uğrunda 14 siyasi partiya və 7 koalisiyanın nümayəndələri mübarizə aparır. Rusiya-Ukrayna müharibəsi davam edir. Ukraynanın şərqində döyüşlərin intensivliyi səngimir. İndi isə daha ətraflı. Aprelin ikisi Azərbaycanla Çin arasında diplomatik münasibətlərin yarandığı gündür. Əsrlərdən bəri davam edən Azərbaycan-Çin münasibətləri bugün inkişafının ən yüksək mərhələsindədir. Bir sıra sahələrdə uğurlu əməkdaşlığımız, bir kəmər, bir yol, orta dəhliz layihələri çərçivəsində tərəfdaşlığımız, Çin şirkətlərinin azad olunmuş torpaqlarımızda bərpa və yenidən qurma işlərində iştirakı bunun bariz nümunəsidir. Çin güclü iqtisadiyyatı, eləcə də siyasi nüfuzu ilə yeni dünya nizamında mühüm rol oynayır. Dünyanın güc mərkəzlərindən birinə çevrilməsi Çin iqtisadiyyatına marağı gündən günə artırır. Təsadüfü deyil ki, yatırılan xarici sərmayələrin həcminə görə Çin dünyada ikinci pillədə qərarlaşır. Çin Azərbaycan üçün etibarlı tərəfdaş və dost dövlətdir. İki tərəfli əməkdaşlığımız üçün ötən 30 il ərzində etibarlı platforma qurulub. Bugün Çin özünün xarici siyasət kursunda Cənubi Qafqaza və regionun aparıcı dövləti Azərbaycana xüsusi önəm verir. Bugünkü vəziyyətdə bu çox mühümdür, çünki yeni çağırışlar, yeni problemlər və yeni imkanlar var. Biz daha çox Çin şirkətini Azərbaycanda görməyə ümid edirik. Onlardan bəziləri müxtəlif sahələrdə artıq kifayət qədər fəaldır. Biz orta dəhlizlə bağlı Prezident Xi Jinpingin təşəbbüslərini tam dəstəkləyirik. Azərbaycanda biz artıq öz ev tapşırığımızı yerinə yetirmişik. Biz nəqliyyat infrastrukturunun bütün zəruri segmentlərini qurmuşuq. Dünyanın bu aparıcı dövləti ilə Azərbaycanın ticari, mədəni əməkdaşlığı ildən ilə genişlənir. Tarixi köklərə əsaslanan əlaqələr bugün böyük coğrafiyanı əhatə edən bir kəmər, bir yol təşəbbüsündə də maraqları birləşdirir. Bir kəmər, bir yol təşəbbüsü müxtəlif marşrutlardan, xüsusilə şimal-canıb marşrutu üzrə daşımanı fəallaşdırdı. İndi isə biz şimal-qərb haqqında da danışırıq. Bu, uğurla inkişaf edən qlobal layihədir. Marşrut üzərində yerləşən bütün ölkələr artıq bunun faydasını görürlər. Əlbəttə ki, nəqliyyat layihələrinə necə münasibət göstərməsi ölkələrin strategiyasından asılıdır. Bizim üçün bu, İqtisadiyyatımızı şaxələndirmək və neft-qaz gəlirlərindən asılılığımızı azaltmaq üçün əsas amillərdən biri idi. Dünyada baş verən siyasi proseslərə təsir göstərə bilən Çinin ölkəmizə münasibəti həm də Azərbaycan diplomatiyasının uğuru hesab edilə bilər. Hazırda ölkələrimiz arasında infrastruktur, enerji və tikinti sahələrində uğurlu əməkdaşlıq əlaqələri var. Xüsusilə Azərbaycanın alternativ enerji potensialı, Çinin isə texnoloji imkanları uğurlu layihələrin icrasına imkan yaradır. Çin-Azərbaycan münasibətlərinin hər iki ölkənin gələcəyi baxımından, strateji gələcəyi baxımından və yeni dünya nizamında oynayacaqları birgə rol baxımından olduqca əhəmiyyətlidir ki, hazırda mən düşünürəm ki, cəsarətlə deyə bilərik ki, Çin-Azərbaycan münasibətləri Azərbaycanın son 30 illik müstəqillik dövrü tarixində heç vaxt indiki qədər strateji əhəmiyyət kəsib eləməyibdir. Bir, heç vaxt indiki qədər yaxın olmayıbdır. İki, təsadüfi deyil ki, Çin Xalq Respublikasının sədri Xi Jinping Azərbaycan prezidentini Çinin böyük dostu adlandırdı. Bir sözlə, Azərbaycan və Çinin coğrafi baxımdan bir-birindən uzaqda yerləşməsi münasibətlərin inkişafına əngəl törətmir. Əksinə, əsrlərdən bəri xalqlarımız arasında dostluq münasibətləri olub. Bu münasibətlərin yaranmasında isə tarixi İpək yolunun xüsusi rolu var. Sədaqət Süleyman, David Nuraşvili, Allahverdi Məmmədov, ATV Xəbər.
Bugün Zəfər yolunun başlanğıcı aprel döyüşlərindən 7 il ötür. 2016-cı il aprelin 1-dən 2-sinə keçən gecə Azərbaycanın ön xətt mövqeləri və yaşayış məntəqələrinin Ermənistan Silahlı Qüvvələri tərəfindən intensiv artilleri ateşinə məruz qalması səbəbiylə ordumuzun qüvvələri əks həmlə əməliyyatına başladı. Azərbaycan ordusu düşmənə sarsıdıcı zərbə vurdu. Bu, yaxın hərb tariximizə aprel döyüşləri kimi yazıldı. Azərbaycan aprel döyüşlərində düşmənin yaratdığı bütün stereotipləri məhv etdi. Döyüşlərdə strateji əhəmiyyətli bir neçə yüksəklik və yaşayış məntəqəsi Füzuli, Cəbrayıl, Ağdərə rayonlarının ərazilərində işğal altında olan hektarlarla torpağımız, geniş ərazini nəzarətdə saxlamaq imkanı verən Lələtəpə yüksəkliyi azad edildi. Beləliklə, Azərbaycan ordusu 4 günlük aprel döyüşləri ilə 23 ildən sonra xalqımıza qələbə sevinci yaşatdı. Cəmi 4 il sonra isə vətən müharibəsində tarixi qələbə qazanaraq işğala son qoyduq. Faydalı qazıntı yataqlarının qanunsuz istismarının dayandırılması tələbi ilə Laçın-Xankəndi yolunda etiraz aksiyası 112 gündür ki, davam edir. Aksiyadan son məlumatları əməkdaşımız Elnur Tofiqdən öyrənəcəyik. Salam Elnur, sizi eşidirik. Salam Ruslan, hər vaxtınız xeyirli olsun. Sizi tamaşaçılarımızı salamlayırıq. Aksiyaların 112-ci günündəyik. Tam 112 gündür ki, Laçın-Xankəndi yolunun Şuşadan keçən hissəsində etiraz aksiyaları səngimək bilmir. Elə ötən günlərdə olduğu kimi bu gündə yolun hər iki istiqamətində ekofəallar şüarlar səsləndirib tələblər irəli sürürlər və bildirirlər ki, tələblər mütləq şəkildə yerinə yetirilməlidir. Əlbəttə onların bu aksiyaları humanitar məqsədli keçidlərə maneçilik törədilmədən icra olunur. Belə ki, artıq bu saata qədər 20-yə yaxın avtomobilin keçidini qeyd almışıq ki, onlardan da 9-u Beynəlxalq Qızılxaç Komitəsinə aid avtomobillər olduğu Xankəndinin Laçın istiqamətinə hərəkət etdilər və hər zaman olduğu kimi onların içərisində erməni əsirli vətəndaşların olduğunu da gördük. Digər yerdə qalan avtomobillər ərazilərimizə müvəqqəti dayanan Rusiya sülh məramlı kontingentinə aid təminat təchizat avtomobilləri oldu. Fərqli istiqamətlərə sərbəst şəkildə hərəkət etdilər, amma artıq 112 gündür Laçın-Xankəndi yolundan aksiya iştirakçıları sayəsində qanunsuz yüklərin daşınması dayandırılıb və yol təyinatı üzrə istifadə olunur. Günün digər xəbəri isə birazdan bura gələcək xarici medianın nümayəndələri ilə bağlıdır və aldığımız məlumata görə artıq necə deyərlər, birazdan bura iki xarici media nümayəndəsi gələcək. Bu da aksiya iştirakçılarının nailiyyətlərindən biridir və əlbəttə ki, bu cür media işçilərinin səfəri bura reallaşıb. Əvvəlki günlərdə də fərqli ölkələrdən bura kifayət qədər media qurumlarının nümayəndələri gəliblər və birazdan da onlar da gələcək. Onların da fikirlərini öyrənməyə çalışacağıq və iştirakçılar da iddialı şəkildə öz hədəflərinə doğru hərəkət edirlər və bildirirlər bu tələblər mütləq yerinə yetirilməlidir. Əlbəttə, tələblər çox sadədir. Azərbaycanın suveren ərazilərində olan təbii sərvətlərin qanunsuz istismarı mütləq şəkildə dayandırılmalı və müvafiq qurumların, monitoring qruplarının həmin əraziyə səfəri təmin edilməlidir. Ruslan, mənim çatdıracaqlarım bunlardan ibarət idi. Sözü yenidən sizə veririk. Elnur, təşəkkür edirik məlumatlara. Görə səmaşaçılar davam edirik. Fransada polis mübahisəli pensiya islahatına qarşı etirazları lentə alan Şimali Afrika əsilli operatora evə get deyərək jurnalist kimi işini görməsə mani olub. Bu, ona qarşı gözyaşardıcı qazdan istifadə edib. Məlumata görə mərak etdi operator Amar Taolitinin martın 16-sında Parisdə pensiya islahatına qarşı etirazları lentə alarkən çevik polis tərəfindən bloklandığını göstərən kadrlar yayımlayıb. Yayımlanan görüntülərdə fransız polis Mərakeşli jurnalistin çəkilişinə mane olur və işçi şuar səsləndirir. Qayıt ölkənə, jurnalist, mən işləyirəm, mən jurnalistəm, siz jurnalistlərə hücum edirsiniz, mənim pres kartım var deməsinə baxmayaraq, polis ona məhəl qoymayıb. Ona işçi sözlər deyərək, təzyiq göstərib bu görüntülər ölkədə geniş rezonansa səbəb olub. Devant le ministère, vous allez voir devant le ministère. Mais j'ai fait quoi? Je fais mon travail. Non, j'ai fait mon travail, monsieur, je suis journaliste. Votre collègue m'agresse. J'ai ma carte presse, qu'est-ce qu'il fait? Qu'est-ce qu'il fait? Il me gaze en plein visage. C'est filmé. Allez-y, gazez-moi encore. Gazez-moi encore. Je vais parler à votre commissaire. Elle est où? Attends, je le connais, votre commissaire. Je suis journaliste, vous allez voir. Monsieur le commissaire, vos collègues m'agressent, je suis journaliste depuis tout à l'heure.
Monsieur le commissaire, vos collègues m'agressent. Depuis tout à l'heure, je vous suis, monsieur le commissaire. Qu'est-ce qui se passe? Problème, ça, c'est filmé. Reculez, et vraiment, ça va faire encore. Reculez, laissez-nous travailler. Mais non, mais je veux travailler, moi, je reculez, laissez-nous travailler. Mais je suis à distance, franchement. Allez, on recule. Qu'est-ce que vous cherchez, franchement? Allez, reculez. Vous me gazez en pleine gueule. Monsieur, reculez. En pleine face. Vous avez dit, reculez. Je vais appeler monsieur le commissaire, vous m'agressez encore. Je vous connais, votre commissaire. Je le connais, je suis journée. Mais non, je fais mon travail, comment ça? Et vous, votre travail, c'est de protéger les journalistes et pas les agresser. Yaxın Şərqdə gərginlik səngimir. Yordan çayının qərb sahilində Fələstinli gənc idarə etdiyi avtomobili İsrailli hərbiçilərin üzərinə sürüb. Hücum nəticəsində 3 nəfər xəsarət alıb. Bunlardan birinin vəziyyəti ağır qiymətləndirilir. Hadisə yerindəki 4-cü hərbiçi atəş açaraq hücumu törədən avtomobil sürücüsünü zərərsizləşdirilib. Fələstinin Səhiyyə Naziri həyatını itirən şəxsin 23 yaşlı Məhəmməd Bəradiyyə olduğunu açıqlayıb. Rusiya-Ukrayna müharibəsi davam edir. Ukraynanın şərqində döyüşlərin intensivliyi səngimir. Bu arada Ukrayna prezidenti Volodymyr Zelenski Rusiyanın BMT-nin Təhlükəsizlik Şurasına Rusiyanın sədrlik etməsini tənqid edib. Bolqarıstanda növbədən kənar parlament seçkiləri keçirilir. Xalq məclisindəki 240 yer uğrunda 14 siyasi partiya və 7 koalisiyanın nümayəndələri mübarizə aparır. Yerli vaxtla saat 7-də başlayan səsvermə prosesi axşam 8-də başa çatacaq. Ölkə üzrə 6,6 milyon vətəndaşın səsvermə hüququndan faydalanması üçün 12 minə yaxın seçki məntəqəsi fəaliyyət göstərir. Lakin buna baxmayaraq seçici fəallığının aşağı olacağı proqnozlaşdırılır. Qeyd edək ki, Bolqarıstanda siyasi böhranla əlaqədar son 2 ildə 5-ci dəfədir ki, parlament seçkiləri keçirilir. Amerika Birləşmiş Ştatlarında baş verən çoxsaylı tornadolar nəticəsində həlak olanların sayı artıb. Son məlumatlara görə təbii fəlakət azı 26 nəfərin həyatına son qoyub. Yüzlərlə adam xəsarət alıb. Bir neçə ştatda çoxsayda ev tamamilə və ya qismən dağılıb. Elektrik xətlərinin sıradan çıxması nəticəsində yarım milyondan çox abonent işıqsız qalıb. Güclü külək avtomobilləri və ağacları aşırıb. Tennessee, Arkansas, Illinois, Indiana, Alabama və Mississippi ştatlarında insan tələfatı qeydə alınır. Meteorologiya xidmətinin məlumatına görə son 2 gündə 60-dan çox tornado baş verib. Rusiya-Ukrayna müharibəsi davam edir. Ukraynanın şərqində döyüşlərin intensivliyi səngimir. Bu arada Ukrayna prezidenti Volodymyr Zelenski Rusiyanın BMT-nin Təhlükəsizlik Şurasına Rusiyanın sədrlik etməsini tənqid edib. Ötən sutka ərzində Ukrayna ordusu Baxmut, Avdiyevka, Liman və Marinka istiqamətlərində Rusiya qoşunlarının 70-dən çox hücumunu dəf edib. Bu barədə Ukrayna Silahlı Qüvvələrinin baş qərargahı məlumat yayıb. Döyüşlərin əsas episentri yenə Baxmutdur. Bildirilir ki, Rusiya qoşunları sutka ərzində şəhəri 25 dəfə atışa tutmağa cəhd edib və hər dəfə bu hücumlar uğursuz olur. Ukrayna prezidenti Vladimir Zelenski ənənəvi video müraciətində Rusiyanın BMT Təhlükəsizlik Şurasına sədrlik etməsinə münasibət bildirib. O, bu qərarın absurd olduğunu deyib və əlavə edib ki, bu təşkilatın tam iflasını göstərir. Bu cür qurumların tam iflasını daha çox sübut edən nəyisə təsəvvür etmək çətindir. Deyə Zelenski vurğulayıb. Qeyd edək ki, Rusiya aprelin 1-dən BMT Təhlükəsizlik Şurasında rotasiya əsasında sədrliyi öz üzərinə götürüb. Kreml bu vəzifədə bütün hüquqlarından istifadə etməyi planlaşdırdığını bildirib. Xavər Əliyeva, Astıvə Xəbər. Yenidən qayıdırıq Azərbaycana. Bugün Dövlət İmtahan Mərkəzi tərəfindən əvvəlki illərin məzunları üçün qəbul imtahanının birinci mərhələsi 5-ci ixtisas qrupu üzrə ali təhsil müəssisələrinə və 11 illik təhsil bazasında kollecilərə isə qəbul imtahanı keçirilir. Bir neçə istiqamətdə təşkil olunan imtahanlarda 27 mindən çox abituriyentin iştirakı nəzərdə tutulub. Bugün həm də mart ayında keçirilən buraxılış imtahanlarında müxtəlif səbəblərdən iştirak edə bilməyən cari ilin 11-ci sinif şagirdləri də imtahan verir. Hörmətli tamaşaçılar, son olaraq qaynar xəttimizi diqqətinizə çatdırırıq. 051-511-1956 nömrəsinə zəng edib, qarşılaşdığınız hadisələr, mövzular, təklif, eyratlarınız barədə məlumat verə bilərsiniz. Eyni zamanda WhatsApp və Telegram hesabımız vasitəsilə də bizimlə əlaqə yaratmaq mümkündür. Təqdim edəcəklərimiz bunlar idi. Kanalı dəyişməyin, qarşıda Qazan Manqal verilişi efirdə olacaq. Yenidən görüşmək ümidilə, salamat qalın.